Hamıya salam, mən Güliyə Mekra, səhifəmə xoş gəlmisiniz. Mən bugün sizlərlə çoxlarının bəyənərək hazırladığı bir qutab növünü paylaşmaq istəyirəm. Buna çoxları üç qulaq deyir və yaxud da ki, qoz qutabı. Bunun üçün bizə lazım olacaq ləpələnmiş qoz, şəkər tozu və belə bir korica. Bilmirəm, Azərbaycanda necə adlanır, amma bir onu biləm ki, şirniyyatlara qatılır. Və əlbəttə ki, bizə lavaş, yəni yuxa lazım olacaq. Mən lavaşı mağazadan almışam, amma bacaranlar istəyənlər özü hazırlaya bilər. Və belə bir şeyin köməkliyi ilə qozu xırda-xırda keçirdirik. Əgər yoxunuz dursa, süzgəsin xırda gözündən də keçirə bilərsiniz qozları. Onu deyim ki, bu alət çox rahatdır. Budur, artıq qozumuz hazırdır. İndi isə 2 çay qaşığının ucu qədər korica əlavə edirik və ilk öncə şəkər tozunu 3 xörək qaşığı əlavə edib qarışdırırıq. Yəni, şəkər tozunu zövqə görə qata bilərsiniz. Şirini çox istəyən, çox xoşlayan və yaxud da az xoşlayan adam artırıb çoxalda bilər. Mən, məsəl üçün, çox xoşlayıram şirin olanda. Budur, artıq bizim naçinkamız hazırdır. İndi isə mən lavaşları açıram. Aldığım lavaşın içərisində 3 ədəd lavaş oldu. Və bir-bir lavaşları istədiyiniz ölçüdə kəsirsiniz. Mən qutabları balaca xoşlayıram, ona görə də balaca ölçüdə kəsirəm lavaşları. Onu deyim ki, tez-tez kəsin lavaşlar, çünki qurumasınlar. Quruyanda bükmək elə də asan da olmur. Nə qədər ki, lavaş nəmdir, bir o qədər yaxşıdır bükmək. Və indi göstərim mən sizə necə bükmək lazımdır. Bəlkə də çoxları bilir, amma bilməyənlər də var. Bu şəkildə, baxın, diqqətlə. Yəni, günəbaxan kağızı kimi də bükürük. İçərisini naçinkaydan doldururuq. Əlimizdən düzəliş veririk ki, rahat bükmək olsun. Və üçgünc bu şəkildə, üçbucaq şəkildə bükürük. 1-2 dəfə alınmayacaq, amma sonradan əliniz örgəşəcək. Yenə də göstərirəm, diqqətlə baxın. Mən bunu biraz fərqli də edirəm, bəlkə də bilərsiniz. Yəni, elə xoşlayıram. Düyü ilə kişniş qurusunu edirəm. O da çox gözəl alınır. Səhər-səhər çaydan içirsən. Və əvvəlcədən qızdırılmış elə belə tavaya yağ tökürük. Qazın altını çox qaldırmayın, çünki yanmasın. Və qutabları tavaya düzürük bu şəkildə. Hər iki üzünü qızılı rəngdə olana qədər qızardırıq. Artıq bizim qoz qutabımız da hazırdır. Çox ləzzətlidir, çayla da çox gözəl gedir. Siz də hazırlayın, hər kəs sənmiş olsun. Bu kimi, belə asan reseplərimi görmək istəyirsinizsə, kanalıma mütləq abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Yeni video reseplərimdə görüşənə dək.